Mən düşünürəm ki, bu 4 il yarımda Azərbaycan hadisələri prosesi elə idarə edəcək ki, ondan sonra sülhnaramların qalmasına ehtiyac olmayacaqdır və kim bilir, bəlkə heç o vaxta qədər də sülhnaramlar qalmayacaqdır. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindi, qonağım isə yenə Azərbaycan qəzetinin baş redaktoru deputat Hikmət Babaoğludur. Hikmət müəllimlər Rusiya sülhnaramlarının vaxtı çatanda çıxıb çıxmayacağını, işğaldan azad olunmayan torpaqlarımızla bağlı məsələləri müzakirə edəcək. Hikmət müəllim, xoş gördük sizi. Hikmət müəllim, sülhnaramlılar bölgəyə sülh gətirmək əvəzinə nəzarət etdiyi ərazilərdə hər gün ateşkəs pozulur və onlar daima ermənilərə dəstək olur. Sülhnaramlıları sizcə vaxtı çatanda torpaqlarımızdan çıxartmaq mümkün olacaqmı? Mən düşünürəm ki, sülhnaramlılardan onların hələlik müvəqqəti olaraq səlahiyyət zonalarında olan Azərbaycan vətəndaşlarının davranışıyla bağlı müvafiq ölçü və tədbirlər görülməsi tələb oluna bilər. Bütövlükdə isə mən düşünürəm ki, Ali Baş Komandanımızın dediyi kimi nəyin, nə vaxt və necə ediləcəyini Azərbaycan dövləti bilir və bunun fərqindədir. Əlbəttə ki, Azərbaycan burada dövlət ağılınla hərəkət etməyə məcburdur və biz bilirik ki, 30 illik səbrin sonu Azərbaycanın böyük zəfəri ilə nəticələndi. Müvəqqəti olaraq 4 il yarım nəzərdə tutulur sülhnaramlıların Azərbaycan ərazisində ermənilərin kompakt yaşadığı zonalarımızda fəaliyyəti, müvəqqəti fəaliyyəti və bu prosesi də biz elə idarə etməliyik ki, 30 ildən sonra attığımız addımlar, qəbul etdiyimiz üçün qərarlar bizə böyük zəfəri gətirdiyi kimi və təqribən 4 il yarımdan sonra da artıq orada bizim heç bir problemimiz olmasın bu və ya digər şəkildə. Ancaq 4 il yarımdan sonra bəzi insanlar düşünür ki, sülh məramlıları çıxartmaq çətin olacaq. Çünki sülh məramlılar artıq həmin ərazilərdə çox möhkəmlənir, daha da özləri üçün şəraitlər yaradır. Bildiyimiz kimi o daşınav düşərgələrdən davamlı bir məntəqələr yaradırlar. Bu onların daimi qalacağı üçün bir şərait deyilmi yaxşı? Mən düşünürəm ki, biz hadisələri qabaqlamamalıyıq, biz hadisələri proqnozlaşdırmalıyıq. Hadisələrin inkişafıyla bağlı mümkün bütün proqnozları verməyi bacarmalıyıq. Bütün ssenarilər və mümkün bütün ssenarilər üzrə ümumiləşdirici tədbirlər almağı bacarmalıyıq. Amma heç bir halda tələsik qərarlar qəbul etməli deyilik. Baxın, istənilən halda, demək, 10 noyabr 2020-ci il üç tərəfli bəyannaməsi bir sənəddir. Böyük dövlətlər arası sənəddir. Beynəlxalq münasibətlərin üç aktörün iştirak etdiyinə görə biz bunu beynəlxalq sənəddə hesab edə bilərik. Və burada konkret sülhnaramlıların fəaliyyətindən bağlı, onların missiyasından bağlı və onların Azərbaycanda qalması müddətindən bağlı konkret vaxt göstərilibdir. Bu 4 il yarımdır. Ona görə də mən düşünürəm ki, bu 4 il yarımda Azərbaycan hadisələri prosesi elə idarə edəcək ki, ondan sonra sülhnaramlıların qalmasına ehtiyac olmayacaqdır və kim bilir, bəlkə heç o vaxta qədər də sülhnaramlılar qalmayacaqdır. Çünki regionun gələcəyi əlbəttə ki, konkret bizim ərazilərimizdə münasibətlərin aktivi kimi Azərbaycanın davranışlarından bağlıdır. Azərbaycan özünə çox üstün geostrateji və geosiyasi mövqe təmin etməyi bacarıbdır. O, regionda prosesləri diktə edən tərəfdir. Öz suveren sərhədlərinin istənilən nöqtəsində suveren hüquqlarını bərpa etmək qabiliyyətində gücünə malikdir və bu qətiyyətə və cəsarətə də malikdir. Cəmsi bir neçə gün bundan əvvəl Gürüz-Qafan yolunun Azərbaycanın öz sərhədləri tərəfindən bağlanması hadisəsini biz diqqət alsaq, gözümüzün önünə gətirsək, hər hansı bir addımı Azərbaycan öz suveren ərazisində ata bilər qənaətinə gəlmiş olaraq və mən düşünürəm ki, elə bu müqayisədən də hər hansı bir qeyd-qanun hərəkətlə bağlı Azərbaycanın digər addımlar ata biləcəyini də proqnozlaşdıra bilərik. Ona görə də əlbəttə ki, hadisələrin inkişafı 4 il yarımda necə olacaq, nə şəkildə olacaq, Azərbaycan əlbəttə ki, bunu hesablamağa borcludur. Azərbaycan diplomatiyası dərin, strateji diplomatiyadır və nəyi necə əldə etməyin mümkünlüyünü hesablamağı bacarır və bunu əldə edir. Mən düşünürəm ki,
Mənim bu ifadəmə heç kəs şübhə edə bilməz, çünki nəticə göz qabağındadır. Ona görə də mən optimistəm və hesab edirəm ki, sülh məramlar burada müvəqqətidir. İmzalanan üç tərəfli bəyannamədən göründüyü kimi və ermənilərin də erməni icmasının da Azərbaycanda yaşayan erməni icmasının da tək bir yolu var. Azərbaycan qanunlarına tabi olaraq yaşamaq. Əgər bu yolu seçməyəcəklərsə, onlar şübhəsiz ki, Azərbaycan arasında yaşaya bilməyəcək. Amma üzr istəyirəm, Hikmət müəllim, vətəndaşlar, əksəriyyət insanlar demək olar ki, nəticədən razı deyil. Xankəndi, Xocalı, Ağdərə, bu ərazilər tam işğaldan nazar dolunmayanca insanların narahatlığı qalmaqdadır. Bax, bunu biz necə həll edəcək? Bu ərazilər necə işğaldan azad olunacaq? Çox doğru sual verirsiniz. Bu narahatlıq hər birimizdə var. Doğrudan da hamımız çox narahatıq ki, hələ də Azərbaycanın ərazisində kompakt şəkildə ermənilər var, yaşayırlar, erməni icması yaşayır. Və onlar hələ də Azərbaycan qanunlarına tabi olmurlar. Baxın, istəsək biz bunu işğal adlandıra bilərik, kimsə bir qədər radikal mülahisələr verir Rusiya. İstəsək biz bunu, tutaq ki, Azərbaycan qanunlarına tabi olmayan bir qrup vətəndaşın qeyri-qanuni hərəkətlərdə adlandıra bilərik. Məsələn, amma istənilən halda ictimai rəydə belə bir mövqedə var ki, o torpaqlarımız hələ də işğal altındadır. Yəni bu da, bu da vətəndaşlarımızın bir hissəsinin yanaşmasıdır. Amma baxın, biz bu suallara cavab axtararkən və bundan narazılığımızı ifadə edərkən mən düşünürəm ki, biz təqribən 100 il geriyə gitməliyik və baxmalıyıq ki, bu problem nə vaxt yaranmışdı və yaxud nə vaxt yaradılmışdı, nə üçün yaradılmışdı və indi gəldiyimiz nöqtə hardadır. Axı, bu dünyanın problemi deyildi, 3 ilin problemi deyildi, heç 30 ilin də problemi deyildi, doğrudurmu? Azərbaycan ərazisində Dağlıq Qarabağ Muxtar Vilayət 1923-cü ildə yaradılır. Və Azərbaycan prezidenti dedi ki, bu ifadəni işlətməklə və bu vilayəti yaratmaqla Azərbaycanın bədəninə yad cisim yerləşdirilibdir. Və baxın, biz təqribən 100 ilə yaxın bu gerçəkliklə yaşamışıq. Bu gerçəkliyin üstündən Sovet dövrü keçibdir. Doğrudurmu? Təqribən 70 il ermənilər Muxtar Vilayət əsasında Azərbaycan tərkibində yaşayıblar. Yenə də Azərbaycan qanunlarına tabi olublar, tabi olmuqlar zaman-zaman yenə itirəsiz birlik göstəriblər və s. Bax, bugün isə bu erməni icmasının kompakt yaşadığı ərazilərdən Hadrut şəhəri bizim əlimizdədir, doğrudurmu? Xocavənd rayonunun 60% bizim əlimizdədir, artıq orada ermənilər yaşamırlar və s. Ona görə də mən düşünürəm ki, buna bir proses kimi baxmaq lazımdır. Yəni, biz hər şeyi bu dəqiqə həll edəcəyik tərzində düşünsək, və yaxud biz hər şeyi bu dəqiqə əldə edəcək tərzində düşünsək, bəlkə əldə etdiyimizin bir qismini də etirə bilərik. Ona görə diplomatiya nədir? Diplomatiya mümkün olmayanı mümkün etmə sənətidir. Siyasət nədir? Siyasət ən müxtəlif güc vasitələri və alətləri ilə məqsədə nail olmaq deməkdir, doğrudurmu? Biz isə məqsədə doğru gedirik. Mən onu da başa düşürəm ki, əlbəttə ki, biz qələbə qazanmışıq. Azərbaycan heç vaxt olmadığı qədər bugün güclüdür, Azərbaycan ordusu güclüdür, Azərbaycan xalqı həmrəydir, öz prezidentini müdafiə edir, baş komandanın arxasındadır. Belə olanda əlbəttə ki, ictimai rəyin bir gözləntisi də var ki, elə bu bəladan bir dəfəli ixlas olaq. Biz də bunu istəyirik, bir dəfəli ixlas olaq, amma bunu elə etməliyik ki, ala biləcəyimiz hər hansı bir qərar bizim əleyhimizə deyil, lehimizə işləmiş olsun. Hikmət müəllim, bayaq qeyd etdiniz ki, Qarabağ Muxtar Vilayəti 1923-cü ildə yaradılıbdı. Ondan sonra da səhv etmirəmsə, bu bir neçə kəndlərin ermənilərin olmasıyla bağlı Sovet İttifaqının qərarları var. Bu parlament niyə bu qərarların ləğv edilməsiylə bağlı bir qərar vermir? Niyə parlament bu məsələdə çox pasivdir? Hansı parlament? Azərbaycan parlamenti, bəli. Hazırki parlamentdən söhbət gedir. Onu da deyim ki, yeri gəlmişkən, yəqin ki, məlumatınız var. Bu yaxınlarda bir neçə partiya sədri Azərbaycan prezidentinə və Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla müraciət ünvanladı ki, parlamentdə, ümumiyyətlə, hakimiyyət orqanlarında
kifayət qədər Rusiya meyilli insanlar var, Rusiya xidmət edən insanlar var. Ümumiyyətlə, bu iddialar nə dərəcədə doğrudur və dediyim kimi o qərarların ləğv edilməsinlə bağlı niyə addım atmıyor? Deməli belə, baxın, bayaqki rəqəmi düzəldik, tarixi düzəldik. Səhv etməmişəm, 1922-ci ildə Alqaba Muxtar vilayətinə statusun verilməsi, bu bir yanlış olmasa olsun nəfədə. Demək, bilirsiniz ki, Azərbaycan parlamentinin Azərbaycan ərazisində mövcud olan Dağlıq Qarabağ Muxtar vilayətinin ləğv edilməsi ilə bağlı qərarı var və o qərar bu gündə qüvvədədir. Ona görə də təkrar yenidən hansısa qərar qəbul etməyə ehtiyac yoxdur. Azərbaycan parlamenti qərar qəbul edib ki, Azərbaycan ərazisində Dağlıq Qarabağ Muxtar vilayəti ləğv edilsin və onun ərazilərində olan keçmiş rayonlar ki, vardır, Qondarma Muxtar vilayətinə aid olan, onların da Azərbaycanın müvafiq olaraq Kəlbəcər, Ağdam və digər rayonlarına ərazilərin verilməsi və müstəqil rayonların yaranmasına bağlı Azərbaycan parlamentinin qərarı var. Yəni bu qərar qüvvədə olduğuna görə, yəni, bu gün Azərbaycanın ərazisində heç bir muxtar vilayət olmadığına görə olmayan şeyi biz yenidən ləğv edə bilmərik. Ona görə parlamentdə bu məsələlər müzakirə olunur. İkincisi, bilirsinizmi, parlament ali qanunverici orqandır və tərkib etibarilə parlamentdə ən müxtəlif peşə sahibləri, ən müxtəlif ixtisas sahibləri, ən müxtəlif siyasi, iqtisadi, dünya görüşə malik olan insanlar var, çox müxtəlif sosial mənşə etibarilə, fərqli sosial stratalara, təbəqələrə aid olan insanlar var. Yəni, bu xalqın seçimidir, Azərbaycan xalqı öz parlamentini belə formalaşdırıbdır. Ona görə də əgər kimsə, tutaq ki, Rusça təhsil alıbsa və Rusça danışırsa, Azərbaycan cəmiyyətində bir növdə var, dərhal deyirik ki, elə bu Rusiya işləyir. Kimsə bir qədər dünya görüşü fərqlidirsə, daha çox qərb dəyərlərini mənimsəyibsə, böyüdüyü və təhsil aldığı o sosial mühit elə olub ki, bu o çevrədə böyüdüyü üçün daha çox o mədəniyyətə yaxındır. Məsələn, sosiologiya izah edir ki, hər bir fərdin sosial kimliyini formalaşdıran ailə mühiti və onun tutaq ki, ətrafındakı dar sosial mühitdir. Və biz, bizə bəzən elə görünür ki, əgər bu daha çox qərbli kimi davranırsa, geyim tərzi, həyat tərzi onlara bənziyirsə, demək bu, demək mütləq qərblə əlaqədədir. Bilirsinizmi, mən düşünürəm ki, bu yanaşmalar doğru deyil. Azərbaycan parlamentində heç kəs, əlbəttə ki, heç bir dövlətlə xüsusi əlaqəsi ola bilməz. Çünki parlament ciddi bir qurumdur və Azərbaycanın çox ciddi müvafiq orqanları var ki, belə əlaqələr olarsa və Azərbaycanın əlifə, mütləq onlar ortaya çıxar, təsbit olunur. Özünüz görürsünüz hansı proseslər gedir, kim hansı bir yanlışı edirsə, dəxil ona qarşı adımı atır. Amma mən cəmiyyətdə qınamıram. Yəni, insanlar fərqli düşünürlər, fərqli baxırlar. Ancaq, üzr istəyirəm, o partiya sədrlərinin müraciətində konkret adlar qeyd ediblər, mən bildiyim qədər. Ki, hansı adamlar, məsələn, Rusiya meyillidir? Bilirsiniz mi, bu, madəm ki, mən o adları bilmirəm, çox təəssüf ki, ya da əzbərə yadımda deyil. Ancaq, məsələ nədən ibarətdir? Bu, məsələ çox ciddi məsələdir. Əgər belə bir şey, belə bir iddia varsa, mən əminəm ki, onlar Türkiyədən əvvəl və yaxud başqa hər hansı bir ölkədən əvvəl Azərbaycanın müvafiq qurumlarına müraciət etməli idilər. Və əgər onların iddiası əsaslıdırsa, bu problemi həll edə biləcək və yaxud bu informasiyanın doğru olub-olmadığını yoxlayıb, dəqiqləşdirib, məlumat verə biləcək qurumlar var Azərbaycan. Onlara gərək müraciət edədilər ki, belə bir iddia var, bu doğrudur mu və rəsmə cavab alaydılar. Ona görə də mən düşünürəm ki, Prezidentə müraciət ediblər də, Azərbaycan Prezidentə də müraciət olunur. Dövlət ciddi bir institutdur. Dövlət hamımızındır, hər birimizindir və dövlət haqqında danışanda biz onu ictimai müqavilə əsasında formalaşmış bir siyasi, sosial institut kimi nəzərdən keçirik. Yəni, bu müqavilədə hər birimizin imzası var. Ona görə də hər birimizin azadlıqlarımız qədər hər birimizin məsuliyyətimiz də əhəmiyyətlidir və danışan zaman, düşünən zaman əlbəttə ki, bunu nəzərə almaq lazımdır. İkinci məsələ. Azərbaycan hüquqi dövlətdir. Məhkəməyə dediyiniz siyasi partiyalar müraciət edib və ictimai bir məhkəmənin keçirilməsini və yaxud hüquqi kontekstdə bu məhkəmənin keçirilməsini və bunun nəticələrinin ictimailəşdirilməsini tələb etmək haqqına sahiblər. Bu üçünlər əgər elə bir iddiaları varsa, dediyim kimi, hüquqi dövlətdə istənilən problemin hüquqi yolla həlli vasitələri var.
Bu da artık onların işidir. Ona göre ben bundan artık sizin soruya cevap verebilmeyeceğim. Hikmet Məllim, başka bir meseleye de toxunmak istedim. Bildiğiniz gibi, dünən Rusya Xarici İşlər Naziri Sergey Lavrovla Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Moskvada görüşdülər. Həmin görüşdə Sergey Lavrov erməni əsirlərin ilkin şərt olmadan Azərbaycandan qaytarılmasını tələb edir. Ancaq o birinci Qarabağ müharibəsində Azərbaycan əsirlərinlə bağlı 4000-dən çox bildiyimiz kimi əsir düşüb. Onlarla bağlı bir kəlmə söz demir. Lavrovun bu tələbi səsləndirməyə haqqı çatır mı bu halda? Əlbəttə, biz çox təəssüf edirik ki, 4000-ə qədər Azərbaycan vətəndaşı birinci Qarabağ müharibəsində itkin düşübdür və onların taleyi bizə məlum deyil. Onların taleyinin öyrənilməsi, araşdırılmasından bağlı Azərbaycanda xüsusi qurum yaradılıbdır və xüsusi fəaliyyət aparılır uzun illərdir və əminəm ki, bu yaxınlarda da onların ictimai bölü hesabatları yayındır publik şəkildə və əminəm ki, bu proses gedəcəkdir. Əlbəttə ki, Rusiya Federasiyasının Xarici İşlər Nazirliyi mütləq və mütləq indiki vəziyyətdə əsirlərdən danışarkən, itkin düşənlərdən danışarkən mütləq birincisi Qarabağ müharibəsinə qayıtmalı və onları da səsləndirməlidir ki, Azərbaycan dəfələrlə müraciət edibdir. Onların taleyindən bağlı Ermənistan bizə heç bir məlumat vermir. Bir, ikincisi Azərbaycan hamının hamıya prinsipinə bütün əsirlərin və görevlərin dəyişdirilməsini təşəbbüsündən çıxış edibdir. Məsələ bu cür qoyulmalıdır. Amma indi başqa bir tərəfdən baxaq hadisəyə. Birincisi, Rusiyanın Xarici İşlər Nazirinin fikirləri tələb şəklində qoyulmur. Siz deyirsiniz, tələb edir. Qaytarılsın deyib ki, ikinci şərt olmadan. Bir dəqiqə. Demək, baxın, bizim məsələni bu şəkildə qoymağımızın haqlı tərəfi var, əlbəttə ki. Biz haqlıyıq. Hamının hamıya prinsipindən, Azərbaycan Xarici İşlər Nazirliyi də bundan bağlı xüsusi bəyanat yaradı ki, hamının hamının prinsipindən dəyişməyə biz razıyıq. Amma bir də kiminsə bizdən nəyisə tələb etməsini deyəndə, mən düşünürəm ki, bu bir qədər bizim o milli qürur məsələmizlə bağlıdır. Çünki biz həmişə əsrlər boyu 1805-ci ildə, 1828-ci ildə öyrənmişik ki, kimsə bizdən nəyisə tələb edir. Artıq o dəftəri biz bağladıq. Azərbaycan Prezidenti dedi ki, o qara səhifəni qapatmışıq. Bizdən heç kəs tələb edə bilməz. Və Lavrovun ifadəsində də tələb yoxdur. O dedi ki, yaxşı bir jest olardı Azərbaycan bunu etsəydi. Yəni, burada bir neytrallıq var, tələb yoxdur. Ona görə də mən düşünürəm ki, Azərbaycan güclü dövlətdir. Azərbaycandan heç kəs heç nəyi tələb edə bilməz. Azərbaycan haqlıdır və mütləq və mütləq bizim birinci Qarabağ müharibəsindəki əsir və diktatorlarımızın da taleyinə aydınlıq gətirilməlidir. Çox müxtəlif yanaşmalar və versiyalar var. Onlar hardadırlar? Bir qismi bəlkə də bugün yaşayır, bir qisminin taleyi necədir? Və mən düşünürəm ki, kim nə deyirsə desin, Azərbaycan öz mövqeyi var və Azərbaycan öz mövqeyində haqlıdır və Azərbaycan istədiyini də bu müharibədən sonra əldə edəcək. Lavrovun bu fikirlərinə Azərbaycan Xarici İşlər Nazirliyi bir cavab verməlidir ki, niyə bəs bizim əsir və görevlərimiz yada düşmür? Dəfələrlə Azərbaycan Respublikasının Xarici İşlər Naziri bununla bağlı səslənilən fikirlərə öz mövqeyini bildiribdir. Səfiyyədən mələkələ o görüş ərəfəsində bir gün əvvəl yenə bir daha Azərbaycan Xarici İşlər Nazirinin elə Ararat Mirzoyanın Moskvaya səfəri dövründə səfərləndəmsə Adam Universitetində keçirilən tədbirdə bir daha bu məsələ toxunuldu və Azərbaycan Xarici İşlər Naziri bir daha öz mövqeyini bildirdi ki, biz hamının hamıya prinsipindən əsir və görevləri dəyişməyə hazırıq. Yəni, ümumiyyətlə, ancaq o şərtlər daxilində erməni diversantlar buraxıla bilər, başqa bir şərtlər daxilində heç sürə buraxıla bilməz. Bilirsinizmi, hətta mən düşünürəm ki, Azərbaycan əleyhinə hər hansı bir cinayət əməli törədilibsə, o ümumiyyətlə əsir və girov hesab edilməməlidir və o cinayətkardır, o həbs edilməlidir və layiqli cəzasını almalıdır. Kim cinayət törətməyibsə, artıq onlar dəyişdirilə bilər. Baxın, diversantlar Azərbaycan ərazisində daxil oldular nə vaxt? Elə bayaq dediyiniz kimi, Ararat Mirzoyanla görüşdə Sergey Lavrov da bunu dedi. Dedi ki, siz səsləndirdiyiniz o əsir dediyiniz o anlar 10 noyabr razılaşmasından sonra olubdur Azərbaycan ərazisində daxil oldular. Bu artıq qanun pozuntusudur.
Suveren dövlətin sərhədlərini pozaraq ermənilər silahlı birləşmə şəklində Azərbaycan ərazisində daxil olublar. Bu artıq cinayətdir. Ona görə də mən düşünürəm ki, Azərbaycanın mövqeyi prinsipaldır. Kim nə deyirsə desin. Diplomatiya, bayaq dediyimiz kimi, əlaqələr qurmaq, onları yaxşılatmaq, mesajlar vermək, fikir bəyan etmək, mövqeyini sərgiləmək peşəsidir həm də. İndi bu belə deyirsə desin. Amma Azərbaycan necə davranırsa, biz bunu da bilirik. Amma bütün hallarda hər hansı bir ölkənin, Xarici İşlər Nazirliyinin hər hansı bir mövqeyindən bağlı Azərbaycanın konkret cavabı və mövqeyi var. Bu da onun mübarətdir ki, əsir və girov götürmüşlərlə bağlı Azərbaycanın mövqeyi hamının hamıya dəyişmək prinsipindən əsir və girovları dəyişdirilməsidir. Təşəkkür edirəm, Hikmət müəllim, çox sağ olun.